Finlandiya gecikmədən üzvlüyü üçün NATO-ya müraciət etməlidir. Bu barədə ölkənin prezidenti Sauli Niinistö və başnazir Sanna Marinin yaydığı birgə bəyanatda deyilir. Sənəddə NATO-ya üzvlüyün Finlandiyanın təhlükəsizliyini daha da gücləndirəcəyi vurğulanıb. Qarşıdakı günlərdə bunun üçün atılmalı olan hüquqi prosedur sürətləndiriləcək. Xüsusi dövlət komissiyasının bazar günü Finlandiyanın NATO-ya üzvlüklə bağlı ərizəsini rəsmi olaraq açıqlayacağı gözlənilir. Bu arada Finlandiya prezidenti bildirib ki, NATO-ya üzvlük heç kimə qarşı yönəlməyib. Buna baxmayaraq, rəsmi Moskva hesab edir ki, Finlandiyanın alyansa daxil olması Rusiya üçün təhlükədir. NATO-nun növbəti genişləməsi qitəmizi daha stabil və təhlükəsiz etmir. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov belə deyib. O qeyd edib ki, Rusiya Finlandiyanın alyansa daxil olmasıyla bağlı vəziyyəti təhlil edəcək və Rusiyanın cavab tədbirləri alyansın hərbi infrastrukturunun ölkənin sərhədlərinə nə dərəcədə yaxınlaşmasından asılı olacaq. Rusiya Xarici İşlər Nazirliyinin yaydığı yazılı bəyanatda isə Finlandiyanın NATO-ya üzvlüyünün Şimali Avropa regionunda sabitliyin və təhlükəsizliyin təmin olunmasına ciddi ziyan vuracağı qeyd olunub. Sənəddə deyilir ki, rəsmi Helsinki alyansa qoşulmaq addımının məsuliyyətini və nəticələrini dərk etməlidir. Rusiya öz milli təhlükəsizliyinə təhdidlərin qarşısını almaq üçün həm hərbi texniki, həm də digər addımlar atmağa məcbur olacaq. Statın sonu. Təhdidlərə rəğmən NATO qərarlı görünür. Finlandiya müraciətlə bağlı qərar qəbul etsə, üzvlük prosesi hamar və sürətli olacaq. NATO-nun baş katibi Jens Stoltenberg belə deyib. O bildirib ki, Finlandiyanın NATO-ya üzvlüyü həm alyansı, həm də Finlandiyanı gücləndirəcək. Avropa İttifaqı Şurasının prezidenti Charles Michel də Finlandiya prezidenti və başnazirinin birgə bəyanatını alqışlayıb. Prezident Niinistö və başnazir Sanna Marin Finlandiyanın NATO-ya üzv olmasına yol açır. Bu tarixi addım Avropanın təhlükəsizliyinə böyük töhfə verəcək. Rusiyanın Ukraynada apardığı müharibə müddətində bu güclü çəkindirici siqnaldır deyə Charles Michel Twitter hesabında bildirib. Bəzi NATO ölkələri də Finlandiyanın hərbi alyansa üzvlük müraciətinə münasibət bildirib. Danimarka və Estoniyanın başnazirləri hesab edirlər ki, Finlandiyanın üzvlüyü alyansı gücləndirəcək və ümumi təhlükəsizliyimizə töhfə verəcək. Mette Frederiksen və Kaja Kallas Finlandiyanın sürətli üzvlüyü üçün lazım addımları atacaqlarını bildiriblər. Qeyd edək ki, Rusiya ilə 1300 kilometrədə sərhəddə olan Finlandiya bu vaxta kimi NATO-dan kənarda qalmağa üstünlük verirdi. Ukraynadakı müharibə isə finlərin fikrini dəyişdirib. Müharibədən əvvəl əhalinin 20-25% NATO-ya üzvlüyü dəstəkləyirdisə, hərbi əməliyyatların başlamasından sonra bu göstərici 76% yüksəlib. Digər tərəfdən İsveçin NATO-ya üzvlüklə bağlı niyyətini açıqlayacaq tarix də bilinib. İsveçin Expressen qəzetinin yazdığına görə, hökumətin may 16-sında keçiriləcək iclasında İsveç NATO-ya üzv olmaq haqda qərar verəcək. İlkin Cəlilzadə, ASTV Xəbər.